əsas fəaliyyət istiqamətimiz Azərbaycan ovçuluq təsərrüfatlarında şəraitlərin daha da yaxşılaşdırılması, orada heyvanların populyasiyasının sərbəst və yarım sərbəst formada artırılması, eyni zamanda ovçulara olan nəzarət mexanizmini, ictimai nəzarət əlavə eləyərək daha da gücləndirilməsi və məsuliyyətli ovçu anlayışının ümumi bir mexanizm formasına gətirib çatdırılmasıdır. Asosiasiya ilə bioloji müxtəliflik xidməti arasında bugün bağlanan memoranduma görə nəzərdə tutulan məsələ ovçuluq sahəsində ictimaiyyətin fikrinin öyrənilməsi qismində daha çevik reaksiya vermək üçün asosiasiyanın dəstəyini də bu işdə biz görmək istəyirik. Ondan əlavə beynəlxalq təcrübənin qiymətləndirilməsi, yeni müasir texnologiyaların tətbiq olunması, maarifləndirilmənin genişləndirilməsi sahəsində asosiasiya ilə əməkdaşlıq nəzərdə tutmuşuq. Biz düşünürük ki, həm müsbət hallar, həm mənfi hallar artıq ictimaiyyətə daha ətraflı məlumat veriləcəkdir.